Mən elə bilirəm ki, böyük kişidir, ya da kimsə zarafatlaşır. Dostlar, hal-hazırda elə gözəl, şirin bir Həsənlə mən görüşmüşəm. İşığa belə tutdum ki, sən balaca dostumsan deməli, hə? Hə. Mən də elə böyük kişisən sən. Hə. Mən elə bilirəm ki, böyük kişidir, ya da kimsə zarafatlaşır da, deyir ki, düz gəlib gözləyəcəm onu. Mənə ev gəlirlər çox yola. Hə, necəsən, necəsən? Yaxşıyam. Mən sənə nəsə hədiyyə verməliyəm. Mən Yox, sağ ol. yox, mən boş Götüm var. Həqiqətən boş gedə bilmərəm dostlar. Əli boş gəlmişəm əslində, heç bir şey zaman nəsə verməliyəm. Ona görə. Bir bunu verəcəm mən Sağ sənə. ol. Bir də gözlə nəsə tapım mən sənə verim. Özü də sürür velosiped. Özünün vəsiyyəti var ha. Hə. Xoşuna gəlir bu? Hə. Yaxşıdır. Maşallah. Basırsan cürbəcür olur bax. Bax. Görürsən? Lerikdən gəlirsiz. Mən Astaradan başladım. Sonra Lerik yardımlı, Getdim Lerikə. sonra da Bakıya qayıdıram. Bu yana duram. Hə, xoşuna gəldi. Hə, sağ ol, çox sağ ol. Ya şəkildə çəkən mütləq. Fəxr eləyirəm elədiyim işə görə də belə şirin dostum var mənim artıq, Həsən. Sən ömrəmdə götürəcəm. Hə. Böyüyəndə velosiped sürərik. Yaxşı bir yerdə. Söz verirəm buna Hə. sənə. Yaxşı? Yaxşı. Amma dərslərimi yaxşı oxu. Yaxşı. Oldu. Dayıcan, sizin adınız necə oldu? Şahmar? Şamxal. Şamxal. Şad oldum. Evet. Yox, təşəkkür edirəm. Var- Yox, var olun. Çay Həqiqətən. üçün Yox, var olun. Təşəkkürlər. Bu şirin balayla şəkil çəkmək olar, icazə verirsiniz?